Salam müəllimlər. Bugün sizinlə öyrənəcəyimiz növbəti mövzumuz 8-ci sinif dərsliyindən 5-ci mövzu olan ağac üzərində bədii oyma texnologiyası olacaqdır. Ağac üzərində bədii oyma müəllimlər xüsusi alətlərin köməyi ilə yerinə yetirilir. İndi baxaq görək bu alətlər hansılardır. Ağac üzərində oymanın əsas iş aləti tiyəsi çəpinə bıçaqdır. Deməli, əsas iş aləti nə oldu? Tiyəsi çəpinə bıçaq. Bu bıçağın köməyi ilə müstəvi qanovcuqlu, yassı relyefli və naxışlı oyma asanlıqla yerinə yetirilir. Demək, tiyəsi çəpinə bıçaqla hansı oymalar asanlıqla yerinə yetirilir desə bizə nə olacaq? Müstəvi qanovcuqlu, yassı relyefli və naxışlı oyma. Naxış bıçağı müxtəlif oyma əməliyyatlarında yardımçı alət kimi istifadə olunur. Açar sözümüz nə oldu burada? Müxtəlif oyma əməliyyatları. Yardımçı alət. Ağac üzərində oymanın elementləri üçün kəsici hissələri olan müxtəlif forma naxış bıçaqlarından istifadə olunur. Burada şəkillərini də bizə verib. Baxın, A-da, şəkil 1-də A. Nədir? Tiyəsi çəpinə bıçaqdır. B-də isə naxış bıçağıdır. Bunları nə ilə fərqləndirəcəyik? Tiyələri ilə. Tiyələrinə fikir verin, fərqlidir. Ona görə də tiyələrinə fikir verin və bunlar da müxtəlif növ naxış bıçaqlarıdır. Daha sonra, əgər söhbət deyir, əsasən təsvirin düz hissələrinin kəsilməsindən gedirsə, bu işlərin böyük əksəriyyəti bıçaqlarla yerinə yetirilir. Və burada deyir ki, bizə cib bıçağı ilə yanaşı naxış bıçaqlarından da istifadə edə bilərik. Yəni, həm naxış bıçağından istifadə edə bilərik bu iş üçün, həm də ki, adi cib bıçağından. Həcmli elementlər düz və müxtəlif diametrli yarımdairəvi iskənələrlə işlənir. Baxın, bu da testlərdə çox düşür bu sual ki, həcmli elementlər nə ilə işlənir? Düz və müxtəlif diametrli yarımdairəvi iskənələrlə və yaxud da ki, elə yarımdairəvi iskənə sözünü yadınızda saxlayın. Bütün bu iskənələr müxtəlif həndəsi quruluşa və təyinata malikdir. Yastı düz iskənələr müxtəlif növ oyma işləri üçün yardımçı alət kimi istifadə olunur. Bu iskənələr deyir, yassı relyefli oyma və kənar xətt üzrə oyma işlərində fonun təmizlənməsi üçün işlədilir. İndi deyəcəksiniz, bəs biraz öncə biz naxış bıçağında da dedik ki, müxtəlif sözü dedik, orada da yardımçı alət sözü dedik, orada da, yəni bunları necə ayrı dedək? İndi mən sizə deyəcəm müəllimlər. Əgər sualda sizdən müxtəlif oyma əməliyyat sözünü gördünüzsə, götürürsünüz naxış bıçağı. Əməliyyat sözünü gördünüzsə, naxış bıçağı götürəcəksiniz. Əgər desə ki, müxtəlif növ oyma işləri, iş sözü gördünüzsə, yastı düz iskənə götürəcəksiniz. Bunları belə fərqləndirin müəllimlər. Daha sonra burada bir açar sözümüz də var. Deyir ki, bu iskənələr yastı relyefli oyma və kənar xətt üzrə oyma işlərində fonun təmizlənməsi üçün istifadə olunur. Yəni, bu da testlərdə çox düşür. Fonun təmizlənməsi üçün istifadə olunur deyir. Hansı oymalarda? Yastı relyefli oymada, bir də kənar xətt üzrə oymada. Bunları da unutmuruq. Nov şəkilli iskənələr ağac üzərində oyma əməliyyatlarının əsas aləti hesab olunur. Bəs biz bu əsas sözünü axı tiyəsi çəpinə bıçaqda da dedik. Bunları necə fərqləndirək bəs müəllimlər? Demək, burada əgər sizdən istəsə ki, əsas iş aləti, burada da iş sözüdür, iş aləti soruşsa, götürürsünüz tiyəsi çəpinə bıçağı. Əgər sadəcə sizdən istəsə əsas aləti, görürsünüz, iş sözü yoxdur burada. Əsas alət sözü varsa, götürəcəksiniz nov şəkilli iskənələri. Və şəkil 2-də də bizə iskənələrin şəklini verib. Baxın, A-da nədir? Nə idi? Bu yastı düz iskənə idi. Və bunlar üçü də nov şəkilli iskənələrdir. Diqqət edirik. Orta dairəvi, yarım dairəvi olur.
İndi baxaq künclü iskənəyə. Künclü iskənələr qanovcuqların kəsilməsi üçün istifadə olunur. Baxın bunun tiyəsinə görürsüz, fərqlidir. Belə bir şəkil görsəniz, künclü iskənə götürəcəksiniz. Və yastı çəpinə iskənələr əsasən həndəsi oyma işlərində yararlıdır. F-də də bizə yastı çəpinə iskənəni göstəribdir. Şəkillərə diqqət edirik. Sonra nə deyir bizə? Ağac üzərində oyma ustasının, yəni deyir həkkakın iş yeri nədir? Adi masa, stul, bir də oyma işləri üçün nəzərdə tutulmuş dəzgahdır. Dülgər dəzgahıdır. Bu da testlərdə çox düşür. Deməli, həkkakın iş yeri nədir? Masa, stul, bir də dəzgah. Dülgər dəzgahının qapağının hündürlüyü həkkakın dirsəyi səviyyəsində olmalıdır. Dirsəyi səviyyəsində. İş masasına işıq sağdan və soldan düşməlidir. Demək, iş masasına işıq hardan düşür? Hər iki tərəfdən. Həm sağ, həm sol. Emal edilən məmulatlar dəzgahda pazlarla və ya vintli sıxaclarla bərkidilir. Baxın, bu da testlərdə düşür. Nə ilə bərkitdik? Paz, bir də vintli sıxac. Bədii oyma işinə salınacaq təsvirin konturlarının nişanlanması ilə başlanır. Deməli, bədii oyma işinə nə ilə başladıq? Konturların nişanlanması ilə. Testlərdə düşsə, çaşmayın. Nişanlanma deməli, karandaş, deyircəkli qələm, xətkeş, pərgar, bucaqlıq, bucaq ölçən və qəlibin köməyi ilə aparılır. Bu alətləri də yadımızda saxlayırıq. Eskizin yerinə yetirilməsi üçün təsvirin təbii ölçüsünü bilmək, onu qalın kağızda, vərəqdə, yəni işləmək lazımdır. Üç tərəfli qanovcuqlu oymada naxış adətən adi həndəsi fiqurlar, üç bucaqlar, düz bucaqlar, kvadratlar, trapesiyalar, romplar və s. köməyi ilə alınır. Bu cümləyə mütləq diqqət edin, testə düşür bu. Baxın, üç tərəfli qanovcuqlu oymada naxış necə alınır? Üç bucaq, düz bucaq, kvadrat, trapesiya, romb bu şəkildə alınır. Ağac üzərində oyma işinə yeni başlayanlar, deməli, işlənəcək təsvirin eskizini sürət çıxarma kağızının köməyi ilə taxta lövhə üzərində köçürüb sonra işləməlidirlər. İndi baxaq, ağac üzərində bədii oymanın işləmə texnikası nədən asılıdır? Nə deyir bizə? Deyir ki, nümunə olaraq üçbucaq konturun üzrə işi nəzərdən keçirək. İş iki əsas mərhələdən ibarətdir. Bu da test sualıdır, müəllimlər. İş iki əsas mərhələdən ibarətdir. Hansılardır? Batırma və kəsmə. Kəskinin burnu üçbucağın ortasına şaquli vəziyyətdə qoyulmalıdır. Necə qoyulur? Şaquli. Bu zaman kəskinin dabanı üçbucağın təpəsinə doğru yönəlməlidir. Deməli, kəskinin burnunu şaquli vəziyyətdə qoyduq. Bu zaman kəskinin dabanı deyir, üçbucağın təpəsinə yönəlir. Kəskinin burnu başlanğıc üçün taxta lövhəyə 2-3 mm batırılmalı. Dabanı isə təpəyə yüngülcə toxunmalıdır. Aha, dedik axı, daban təpəyə yönəlir. Deyir ki, bu burnunu biz taxta lövhəyə 2-3 mm batıranda bu daban da yüngülcə toxunur təpəyə. Bu üsulla deyir, üçbucağın digər təpələri də işlənməlidir. İş zamanı bıçağı deyil, məmulatı çevirmək lazımdır. Bu cümləyə də diqqət edin, müəllimlər. Testlərdə düşə biləcək bir cümlədir bu. İş zamanı bıçağı yox, məmulatı çevirdik. Sonra nə deyir bizə? Batırmadan sonra kəsmə əməliyyatı başlanılır. Bıçağın kəsici ucu üçbucağın təpəsinə qoyulur. Oymanın dərinliyindən asılı olaraq müəyyən bucaq altında 30-45 kəskib, deməli, aramla üçbucağın konturları boyunca batırılır. Hansı dərəcədə müəllimlər? 30-45 dərəcədə. Aha. Daha sonra
Batırma mərkəzə getdikcə dərinləşir. 2-3 sm dərinləşir. Baxın, bunları qarışdırmayın. Kəskinin burnu lövhəyə batırırıqsa 2-3 mm olur. Amma dərinləşmədə 2-3 sm-dir. Sonra deyir, batırma mərkəzə getdikcə dərinləşdi. Sonra mərkəzdən o biri təpəyə doğru istiqamət götürülür. Tədricən bıçağa təsiri yəni zəiflətməklə kəski məmulatın səthine çıxarılır. Dəqiq və düzgün oyma aparılarsa, lövhədə oyulub götürülmüş hissə piramidaya bənzəməlidir. Demək müəllimlər, bu da test suallarındandır. Əgər biz bu işi dəqiq yerinə yetirsək, alınan görüntü nəyə bənzəyəcəkdir? Piramidaya. Bütün qanovcuqlar çəpinə iskənə ilə kəsilir. Baxın müəllimlər, biz biraz öncə nə dedik? Dedik ki, qanovcuqlar küclü iskənə ilə kəsilir. Amma burada nə deyirik? Deyirik ki, bütün qanovcuqlar. Qarşısında bütün sözü varsa, olacaqdır çəpinə iskənə. Necə ki, çertyoz 5-ci sinifə inteqrasiya eləyək. Baxın, çertyozda necə idi? Əgər qarşısında bütün sözü var idisə, yəni bütün çertyozlar deyirdisə, kompüterin köməyi ilə xüsusi proqram üzrə yerinə yetirilirdi. Sadəcə çertyozu deyirdisə, çertyoz alətlərinin köməyi ilə yerinə yetirilirdi. Baxın, bu da eynən ona bənzəyir. Yəni, qanovcuqların kəsilməsi üçün deyirsə, künclü iskənə götürəcəyik. Amma bütün qanovcuqların kəsilməsi üçün deyirsə, çəpinə iskənə götürəcəyik. Bunlara diqqət edirik. Kəsmə əməliyyatı əvvəlcə taxta liflərin uzununa, bunu şəkil bizə A-da göstərib, bu şəkil taxta liflərin uzununa, sonra isə eninə. Bu şəkildə də eninəni göstərib. Şəkillərə hər ehtimal diqqət edirik. Sonra isə eninə aparılır. Üç tərəfli çuxurlu oymanın aparılması zamanı demək, çəpinə iskənə şaquli vəziyyətdə tutulur. Necə tutulur müəllimlər? Şaquli vəziyyətdə. Və üçbucaqların tərəfləri təpədən mərkəzə doğru kəsilir. Baxın, bunu qarışdırmayın. Testlərdə düşür mərkəzdən təpəyə doğru. Amma üçbucaqların tərəfləri necə kəsilir? Təpədən yuxarıdan aşağıya doğru. Təpədən mərkəzə doğru. Üçbucağın təpəsində açılmış dərin kəsik mərkəzə doğru dayazlaşır. Və sonda 0 dərinliyə qədər azaldılıb çıxardılır. Çəpinə iskənə sağ əllə tutulur. Bunu da bizə müəllimlər şəkil 4-də göstərib. Sağ əl. Bir dəqiqə göstərim bunu sizə. Baxın, sağ əl. Bu testlərdə düşür. Ona görə fikir verin. Sonra nə deyir bizə? Daha sonra baxaq, harda qalmışdıq. Sonra deyir ki, iskənənin kəsən ucunun burnunu nişanlanmış xəttin üzərinə qoyub, özünə tərəf bir qədər əyir, elə bu istiqamətdə də kəsirlər. Sonra nə deyir bizə? Deyir ki, şəkil 5-də iskənə ilə tək və qoşa əllə işləmə texnikası göstərilib. Bunu bizə harda göstərib? Şəkil 5-də. Baxırıq. Bax, burada bu şəkildə göstəribdir. Tək əllə, bir də qoşa əllə. Baxın, bu qoşa əldir. Sonra bizə nə deyir müəllimlər? Deyir ki, əyri qatların kəsilməsi üçün iskənə ya sağa, A-da, sağa, ya da deyir sola doğru. Bunu da B-də göstərib bizə. Ya da deyir sola doğru kəsib götürürlər. Hansı bucaq altında? 30-40 dərəcəli bucaq altında. Amma biz yuxarıda nə demişdik? 30-45. Əgər əyri qatlar sözü varsa, əyri qatların kəsilməsi sözü varsa 30-40 götürəcəksiniz. Bunu da belə ayrı etdik. Daha sonra nə deyir? Kəsmə
Deyir, aramla, ehtiyatla iskənəyə eyni bərabərdə təzyiq verməklə aparılmalıdır. İskənə sağ əllə möhkəm tutulmalıdır. Liflərin istiqaməti boyunca hərəkəti tənzimləmək üçün arada bir sol əlin köməyi ilə də istifadə edilməlidir. Təhlükəsizlik qaydalarına da baxaq. İskənə və oyma bıçaqları ilə iş zamanı ehtiyatlı olun. Sol əlinizi kəsici alətin yaxınlığında saxlamayın. İskənə və oyma bıçaqları ilə iş zamanı artıq güc sərf etməyin. İskənənin dəstəyinə zərbə endirmək lazım gələndə onu sol əllə ötürün, sol ələ. Taxta çəkici sağ əlinizdə tutun. İskənəni kəsim nöqtəsinə qoyub yüngülcə vurun. Burada kiçicik bir ardıcıllıq var. Fikir verin. Dəstəyinə zərbə endirmək üçün nə edin deyir? Sol ələ ötürün. Sonra deyir, taxta çəkici sağ əlinizdə tutun. Kəsim nöqtəsinə qoyub yüngülcə vurun. İskənə və oyma bıçaqlarını dəzgahın yeşiklərində və yaxud rəfdə, xüsusi ara kəsmələrdə saxlayın. Dərsimiz bu qədər müəllimlər. Hər birinizə uğurlar.